Havaların ötən ilə nisbətən daha isti keçməsi təsərrüfatlarda bir sıra fəsadlar meydana gətirib. Cənub bölgəsində temperaturun yüksək keçməsindən çayçı fermerlər daha çox əziyyət çəkirlər. Havaların quraq keçməsi bir sıra təsərrüfat sahələri kimi çayçılığa da təsirsiz ötüşməyib. Həm Lənkəran, həm də Astara rayonlarında çayçılıqla məşğul olan fermerlər bildirir ki, çay kollarının məhsuldarlıq dövrü iyul-avqust aylarına təsadüf etdiyindən bu aylarda plantasiyaların suvarılmasına da daha çox ehtiyac var. Hazırda lazımı qədər suyun olmaması səbəbindən çay sahələrində kolların bir hissəsi qurumaq təhlükəsi ilə üzləşib. Xanbulaq çayın suyunun azalması nəticəsində biz çay sahələrimizi suvara bilmirik. Hal-hazırda yığdığımız məhsul 50 tondur. Biz 100 ton yığmalıyıq. Yarı və yarıya təsiri var. Qapalı xətlər olsaydı, bəlkə də normal suvara bilərdik. Bu istilər belə davam eləsə, çay sahələrimiz ola bilsin ki, hektarlarla yana bilər. İsti hava daha çox yeni çay kollarına təsir edib. Yağıntının da düşməməsi onların vəziyyətini bir qədər də ağırlaşdırıb. Fermerlərin ümidi avqust ayında ehtimal olunan yağıntılara qalıb. İstilik iyul ayından düşüb, heç ili belə istilik olmamışdır. Bizdə də suvarma sistemi sapma usulu ilədir. Həmin sapma usulu bizim çay sahalarının kök sisteminə təsiri az olur. 2014-cü ildə, 15-ci, 16-cı ildə əkilmiş çay sahalarının əsasən təsiri çox olub. Məsələ ilə bağlı Yuxarı Xanbulançay Hidroqovşağı İstismarı İdarəsi suyun növbəli sistemlə verilməsini Xanbulançay su anbarında su ehtiyatının az olması ilə əlaqələndirir. Bizim Xanbulançay su anbarında 6,8 milyon kubmetr bugünə su ehtiyatımız vardır. Bunun da səbəbi ondan ibarətdir ki, payız və qış aylarında yağıntının az olması və dağlarda qar örtüyünün olmaması. Bu vaxtda bütün su istehlakçılarına, fermerlərə, söhbətlər aparmışıq, onlarla mütəmadi işləyərək başa salmışıq ki, sudan qənaətli və səmərəli istifadə etmək, həmçinin növbəlilik rejimini yaratmaq lazımdır. Yuxarı Xanbulançay Hidroqovşağı İstismarı İdarəsindən həmçinin o da bildirildi ki, gələcəkdə quraqlıq baş verən zaman bu kimi problemlər yaranmasın deyə təkliflər planı hazırlanaraq aidiyyatı qurumlara təqdim olunub. Elnur Ələkbərov, Vüsal Yaqubov, Lənkəran.